Özümü dərk edəndən hər zaman düşünmüşəm ki, insanın fikirlərini ifadə vasitəsi ancaq danışıq olmamalıdır. Bu hələ uşaq yaşlarımdan çıxdığım axtarışın ilk addımları idi. Çox az danışan biri olaraq öncə özümü ifadə vasitəsi tapmalıydım. Çünki ətrafımda baş verən və məni narahat edən çox hadisələr vardı. Yazıçılara, rəssamlara, musiqiçilərə həmişə qibdə eləmişəm. Onları düşündürən, narahat edən, üzən, bəzən də sevindirən hadisələri əsərlərinə yansıtaraq minlərlə insanı tirajlaya bilirdilər. Karikatura ilə tanışlığım da elə bu istiqamətdə illərlə davam edən axtarışlarımın nəticəsində oldu. Sevərək izlədiyim, bütün dünyada tez-tez müraciət olunan bu sahənin əslində mənim də imkanlarımın daxilində olduğunun fərqinə vardım. Daxilimdə gizlənən, kəşf olunmağı gözləyən bu özünü ifadə vasitəsi əslində daha böyük bir axtarışın başlanıcıymış. Özümü axtararkən baş verənləri, dərk etməyə çalışarkən qənaətə gəldiyim nəticələri bu vasitə ilə izləyicilərimə çatdıra bilirəm. Təbii ki, bütün bunları edə bilmək üçün sağlamlığımız çox önəmlidir. Sağlamlığımızı qorumaq üçün evdə qalın.